Müdafiə Nazirliyinin ən sayılı hərbi hissəsinin hərbi qulluqçusu Əsgər Əliyarov Riyad Məmmədoğlunun 10 iyun 2022-ci il tarixdə Kəlbəcər rayonu ərazisində elektrik cərəyanının vurması nəticəsində ölməsi barədə Kəlbəcər Hərbi Prokurorluğuna daxil olan məlumat əsasında əməkdaşlar tərəfindən hadisə yerinə və meyitə baxış keçirilib. İş üçün əhəmiyyət kəsb edən predmetlər maddi sübut kimi götürülüb, izahatlar alınıb, müvafiq ekspertiziyalar təyin edilib və digər zəruri hərəkətlər icra edilib. Yenavaz.com xəbər verir ki, bu barədə hərbi prokurorluq məlumat yayıb. Bildirilib ki, fakt üzrə Kəlbəcər hərbi prokurorluğunda araşdırma davam etdirilir və qanunvericiliyin tələblərinə uyğun olaraq bütün tədbirlərin görülməsi, o cümlədən fakta hüquqi qiymət verilməsi təmin olunacaq. Allah rəhmət edəsin.